Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Manset Az AFA istinadən xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Musa Quliyev deyib. Deputat bildirib ki, valideyn himayesindən məhrum olan uşaqlara verilən 5 manat məbləğində vəsait valideynə verilən 200 manatlıq və 80 manatlıq aylıq təminatla əvəzlənir. Hər iki qanun layihəsi sosial müdafiə ehtiyacı olan şəxslərin sosial müdafiəsini dəstəkləmək mahiyyəti daşıyır. Qeyd edək ki, şəhid ailəsi üzvləri üçün nəzərdə tutulan müavinət Azərbaycan Respublikası Prezidentinin təqaüdü ilə birləşdirilib. Təqaüdün məbləği 300 manatdan 500 manata çatdırılıb. Şəhid ailələrinə verilən aylıq 21 manat kommunal pulu 200 manat artırılan təqaüdlə əvəz olunub.